Andopun əsas strategiyası təlim kurslarıdır. 5 il ərzində 800'e yaxın insan bu kursları keçib. Kurslarımıza həm həkimlər qatılır, həm qeyri-həkimlər. Həkimlər üçün bu kursları keçmək çox önəmlidir. Çünki nutrisiologiya elmini əldə etməklə xəstəliklərin müalicəsində çox müsbət nəticə əldə etmək mümkündür. Qeyri-həkimlər üçün bu kurslar çox faydalıdır ona görə ki, həm bir peşə əldə edirsiniz, nutrisiologiya peşəsi, bu sahədə də çalışa bilərsiniz, həm də insan özü üçün çox önəmlidir bu bilikləri əldə etmək. Çünki bizim sağlamlığımız qidalanmağımızdan çox asılıdır. Sağlamlığımızı problemsiz, dərmansız, nutrisiologiya biliklərindən faydalanaraq qorumağı öyrənək.